Hətta bizim İranla münasibətlərimiz də biz İrana qonşu kimi baxmışıq. İrana biz Bəli. Farsların İranı kimi baxmırıq. Biz İrana türklərin İranı kimi baxırıq. Min illər boyu bu bizim dövlətimiz olub. Onun başında bizim insanlarımız dayanıb. İndi Avropa ölkələrinin, indi Britaniyanın o vaxt müəyyən proqramları üzrə ikinci türk dövlətinin burada olmağı deməli uyğun sayılmayıb və Qacarlar dövləti, türk dövləti tədricən müəyyən o xarici layihələr üzrə bir fars dövlətinə çevrilib. Yəni İran Türkistan olub həmişə, İran heç vaxt Farsistan olmayıb, Persiya olmayıb, indi Persiya eləyirlər onu. Dünya Persiya, hər şey İranda yaranan bütün mədəniyyət mədəniyyəti çıxırlar, Persiya mədəniyyəti, o da olur Farsın, halbuki İran deyilən Farsistan deyil. Ona görə biz illər uzun, Azərbaycan müstəqilliyi qazanandan sonra, baxın İrana necə səbirlə yanaşıb. İranın proqramları, səhər proqramı başda olmaqla, daimi Azərbaycan dövlət başçısından başlamış sıravi insanlara qədər hədəfə çevirib onları, ondan sonra Azərbaycanın müstəqilliyini tanımaq istəməyib, adımızı qəbul eləmək istəməyib, bura gah Bakı hökuməti deyib, gah Aran deyib, nə cürsə, Qafqaz, Cənubi Qafqaz bizim təsir dairəmizdir, bizim ərazimizdir iddiaları qoyulub. Onlar adi bir şey başa düşmürlər ki, bunun cavabı çox asandır əslində. Cənubi Qafqaz, deyək ki, İran deyilən dövlətin təsir dairəsi olmayıb heç vaxt. 25-ci ildən qurulan, deyək ki, Pəhləvi hakimiyyətinə heç aidiyyəti olmayıb. Bura düzdür, o regionda yaranmış dövlətlərin tərkibində olub, amma o dövlətlər olub, Atabəylər, Azərbaycan dövləti, Qaraqoyunlu, Ağqoyunlu dövləti, Səfəvi dövləti, sonra Afşar dövləti, Qacar dövləti, o dövlətlər türk dövlətləri idi. Bu İran deyilən ərazi türk dövlətləri olanda, bəli, Qafqaz onun tərkibində idi. Farsistan əl çəksin iddiasından biz İranı çevirək təzədən türk dövlətinə, onda biz onlarla münasibətimizi tamam ayrı cür qura bilərik. İndiki iddiaların heç bir əsası yox.